ATV xəbərə baxırsınız. Şəhid ailələrini, Qarabağ veteranlarını evlərlə təmin etmək dövlətin sosial siyasəti çərçivəsində əsas prioritetlərindən biridir. Yaxın gələcəkdə əhalinin həssas qruplarının, xüsusilə şəhid ailələri və müharibə əlillərinin hamısı mənzillərlə tam təmin olunacaq. Xatırladaq ki, 4 il öncə bir daha seçicilərin böyük etimadını qazanan Prezident İlham Əliyevin ilk fərmanı da məhz bu istiqamətdə olmuşdu. O gündən bu yana söz gedən proqram ən azı 5 dəfə genişləndirilib. Əhalinin həssas qruplarının, xüsusilə də şəhid ailələri və müharibə əlillərinin sosial müdafiəsinin gücləndirilməsi Prezident İlham Əliyevin siyasətinin ana xəttini təşkil edir. Şəhid ailələri, müharibə veteranları və qaziləri üçün sosial dəstək proqramlarının son 4 ildə genişlənməsi əsas göstəricilərdən biridir. Bugünə qədər dövlət siyasət çərçivəsində şəhid ailələri, müharibə əlilləri üçün çox böyük işlər görülüb. Vətən müharibəsində iştirak edən qazi və şəhid ailələrinin mənzil məişət şəraitinin daha da yaxşılaşdırılması istiqamətində görülən tədbirlər bu gündə uğurla icra olunmaqdadır. 2018-ci il 19 aprel tarixində imzaladığı fərmanla şəhid ailələri digər imtiyaza malik olan o qrupdan olan insanlarımız daim cənab prezidentin diqqəti mərkəzində dayanmışdır. 12 min şəhidin 18 min ailə üzvlərinə dövlət tərəfindən 11 min manatın verilməsi təmin edilmişdir. 2021-ci il dekabr ayında isə qəbul olmuş fərmana uyğun olaraq 96-cı ilə qədər yaralanmış Qarabağ əlləri birinci qruplara 8800, ikinci qruplara 6600, üçüncü qruplara isə 4400 manat vəsaitin verilməsi nəzərdə tutulmuşdur. Həmçinin 44 günlük vətən müharibəsində iştirak edən şəxslərə müharibə veteranı ad verilərək onlara prezidentin aylıq təqaüdü təyin edildi ki, bu da daha bir sosial dəstək proqramı kimi ictimaiyyət tərəfindən rəğbətlə qarşılandı. Bu kateqoriyadan olan ailələrin aktiv məşğulluq proqramları da ildən ilə genişləndirilir. Sosial müavinətlərin artırılması, eyni zamanda prezident təqaüdünün verilməsi, eyni zamanda həmin ailələrin, ailə üzvlərinin işlə təmin olunması da dövlətin diqqətindən yayınmayıb və bu istiqamətdə də bütün eyni zamanda dövlət qurumlarına, özəl şirkətlərə tapşırıq verilib ki, birinci növbədə şəhid ailə üzvləri, qazilərimiz, veteranlarımız işinə təmin olunsun. Dövlət başçısının tapşırığı ilə son 4 ildə şəhid ailələri və müharibə iştirakçıları ilə bağlı geniş istiqamətlərə əhatə edən sosial dəstək proqramı icra olunur. Onu demək kifayətdir ki, təkcə keçən il bu kateqoriyadan olan şəxslərə 1572 mənzil verilib. 2021-2025-ci illərdə şəhid ailələrinə və Qarabağ müharibəsi əlillərinə 11000 mənzil və fərdi evin verilməsi nəzərdə tutulub ki, bu da məhz Azərbaycan dövlətinin ölkə başçısının diqqət və qayğısının bariz nümunəsidir. Mənzillə təmin olundum. Nəinki biz, hətta elə birinci Qarabağ müharibəsi qaziləri və əlilləri də dövlətimiz və Ali Başkomandanımız tərəfindən hər zaman diqqət və qayğı mərkəzindədir. Günündən də hər zaman dövlətimiz öz dəstəyini birinci və ikinci Qarabağ qaziləri və şəhid ailələrinə öz dəstəyini hər zaman göstərir. 2018-ci ildə 626, 2019-cu ildə 934, 2020-ci ildə 1572 və 2021-ci ildə 3000-dən çox şəhid ailəsi fərdi evlərlə və mənzillərlə təmin olunmuşlar. Bugünə kimi isə 12500 şəhid ailəsi və müharibə əlili fərdi evlərlə və mənzillərlə təmin olunmuşlar. Vətən müharibəsi qəhrəmanları və onlarda şəhid olanların ailələri də mənzillərlə təmin olunurlar. Mehriban xanım Əliyevanın təşəbbüsü və Heydər Əliyev fondunun dəstəyi ilə Abşeron rayonunda inşa edilmiş çox mərtəbəli binalarda 365 dövlət sosial müəssisələrindən məzun olmuş vətəndaşlarımız yerləşdirilmişdir. Dövlət başçısının tapşırığı ilə müharibə əlillərinin avtomobillə təminatı tədbirləri də uğurla davam edir. Belə ki, son 4 ildə 1450-yədək, ümumilikdə isə ötən dövrdə 7400 müharibə əlili minik avtomobillə təmin edilib. Zümrüd Tahir qızı, Yunis Əhmədli, Mir Rəsul Cəfərov, ATV Xəbər.